Bəzən bir insanın ömrü illərlə deyil, etdiyi əməllə ölçülür. Mübariz cəmi bir gecədə tarix yazdı. O gecə təkcə düşmən səngərlərinə deyil, hər bir Azərbaycanlının qəlbinə yol açdı. Vətən sevgisinin nə olduğunu, torpaq uğrunda can verməyin necə bir ucalıq olduğunu bütün dünyaya göstərdi. Mübariz ölümə getmirdi. O, xalqının şərəfini, əskərinin qürurunu, dövlətinin ləyaqətini qorumağa gedirdi. Bilirdi ki, geri qayıtmaya bilər. Amma vətən sevgisi onun üçün həyat sevgisindən daha böyük idi. Şəhid olduğu gün bir ana oğlunu itirdi. Amma Azərbaycan minlərlə mübariz qazandı. Onun adı qəhrəmanlığın, cəsarətin və vətənpərvərliyin simvoluna çevrildi. Bugün Qarabağın azad səmasında dalğalanan bayrağımızda mübarizin də payı, ruhu və nəfəsi var. 16 il keçsə də o gecənin qəhrəmanı unudulmur. Çünki belə qəhrəmanlar ölmürlər. Onlar xalqın yaddaşında, dualarında və gələcək nəsillərin qəlbində yaşayırlar. Ruhun şad olsun, cənab Gizir. Sən vətənə necə xidmət etməyin ən ali nümunəsini göstərdin və adını Azərbaycanın qəhrəmanlıq salnaməsinə əbədi həkk etdin.